bir bizim Vətən müharibəsi qəhrəmanı var Pirişdən, Abdullayev Rəşad. Onun da anası, onun həm də qohumu, elə bil onlar iki qohumdular. Famil dostumuz var, o da qazidir. O da xüsusi təyinatlılarda. O çox böyük döyüşçü olub. Allah onu da canı salamat eləsin, xəstəliklərini şifa versin. Onun anası Familə danışırmış, deyirmiş ki, bir dəfə deyir, mən yuxuda gördüm ki, bunlar Pirişivdə, Göytəpədədirlər, Cəlilabadda. Uşaqları, şəhidin uşaqları Bakıda qalır. Deyir, gördüm ki, evdə yatıb, deyir, ana mən titriyirəm, üstümü ört, şəhid deyir. Mən oyandım yuxudan deyir. Sonra zəng saldım, zəng elədim, soruşdum, dedilər ki, şəhidin uşağı xəstələnib, soğuq dəyib möhkəm, qızdırması var, titriyir. Deyir, məni yuxudan oyatdı. Yuxudan oyatdı, mənə dedi ki, uşaq xəstələnib. Yəni, şəhid kim ki, deyir, o ölüb, dünyasını dəyişib, bu ifadələr yanlışdır, onlar ölməyiblər. Onlar yaşayırlar, dünyadadırlar. Bu balaca məqam deyil, elə ona görədir Əhl-i Beyt bunu hiss eləyirdilər, bizə başa salırdılar ki, şəhadət məqamı. Şəhidin mənası, yəni söz olaraq, kəlmə olaraq. Şəhid o ki, müşahidə eləyir, şahiddir. Şahiddir, ismi fail anlamını daşıyır. Yəni o ki, Allahın ona verdiklərini müşahidə eləyir, məqam.